Dekabrın 9-da Yasamal rayon məhkəməsində hakim Abbas Sezayev vətəndaş Şirinova Solmaz Qədimalı qızının vətəndaş Hüseynov Zakir Qəni oğluna qarşı istihdam qaydasının şikayətini qismən təmin edən hökm verdi. Hökmə görə Hüseynov Zakir Qəni oğlu 200 manat məbləğində cərimələndi. Prosesdən sonra Zakir Hüseynov Objektiv TV-yə hakimin bu qərarından apellyasiya şikayəti verəcəyini bildirdi. Dedim ki, bu Objektivdir, Abbas Sezayev düz çıxartmadı. Necə ki, bu stasiyaları Musavat qazeti yazmışdı, bu Interpolis'da və onun da redaktoru var. Onlar yazılan sözü hamısı yoxlanmış və paskriptumdur, mən qərələn başlıq, onu mən yazmıram, qazetdə yazılır. Ona baxmayaraq, ki, Musavat qazetin huzurdan işdi, elçəniz də gəlib bura öz sözünü demişdi, hamısı mən yazmışam, ona baxmayaraq götürür, mənə 78 stasiya açdılar ki, 200 matı məyə keçirdim, nəyə görə, mənəsə bayan götürdür və mənə qədər müraciət edicim operasiya məhkəməsində. Qeyd edək ki, məhkəmə prosesində şahid qismində dəvət olunmuş və məhkəmə mövzusu olan məqalələrin müəllifi Yeni Musavat qəzetinin müxbiri Elşən Qədimov prosesdə iştirak etməyib. Xatırladaq ki, vətəndaş Şirinova Solmaz vətəndaş Hüseynov Zakirin şikayət ərizəsinə əsasən Yeni Musavat qəzetinin 18.03.2010 tarixli sayında dərc olmuş yazılarda həkim qəninin mülkiyyəti uğrunda dava, 21.01.2009 tarixli sayında apellyasiya məhkəməsinin hakimi qazı rolunda və Interplus qəzetinin 16-20 aprel 2009 tarixli saylarında apellyasiya məhkəməsi də şəriət qanunlarına hədd edib və s. məqalələrdə şərəf və ləyaqətinin alçaldıldığını və haqqında təhqiramiz ifadənin işlədiyini bildirərək Yasamal rayon məhkəməsinə müraciət edərək onun Cinayət Məcəlləsinin 147 və 148-ci maddələrinə əsasən cəzalandırılmasını istəmişdi.